11-ci suala baxaq. İndi isə asan triqonometri tənlikdir. Kosinus 2x bərabərdir 1-ə. Triqonometriyə aid, yəni deyərdim ki, çox asan bir şeydir. 2x bərabərdir. Düsturdur. 1, 2 pi k, kosinus x bərabərdir 1, x bərabər 2 pi k. Yəni bu xüsusi haldır, x də bərabərdir pi k. Cavab oldu B variantı. 12-ci suala baxaq. Sırf düstur misaldır. Venn diagramından çək göstərmək olar. Heç ehtiyac da yoxdur. N, A birləşir B bərabərdir. N, A. Heç bu düstura da ehtiyac yoxdur. Ha. Çıxılsın N, A kəşir B. Düsturu yazdım. Ancaq biz bilirik ki, bizə iki çoxluq verilərsə və onların birləşməsi ümumi say verilərsə, ortağı tapmaq üçün bunları topluyuruq. 20 topla 14. Çıxırıq ondan ümumi birləşmənin sayını. Alınır ortaqlar. Deməli, N, A, kəşir B bərabərdir. Buradaca tapsaq, bu ikisinin cəmi 34, çıx, bu da 24. O da elədi 10. Yəni, şifahi halda 20 topla 14, 34, çıx 24, 10. Yəni, çoxluğa aid də asan sualdır bu sual. 13-cü suala baxsaq, B parametrinin hansı qiymətlərində bu tənliyinin bir kökü var. Biz görürük ki, bu tənlik kəsir şəklindədir və sürət kvadrat tənlikdir. Kvadrat üçədlidir və burada iki kök var. Bax, bu iki kök var. Bu iki köklərin 2 və 3 olduğunu görürük. Vektorlarla görmək olar. Deməli, x çıxılsın 2, x çıxılsın 3. Buraları ayrılması budur. İndi x çıxılsın B. Bu B ya 2 olsa, bax bu B, ya 2 ola bilər, ya 3 ola bilər. X çıx 2 olsa, x çıx 2 ilə x çıx 2 x-a gedəcək, qalacaq bir dənə x bərabərdir 3. Və yaxud da ki, 3 olsa B, x çıx 3-dər x-a gedəcək, x bərabərdir 2 qalacaq. Deməli, bu tənliyin bir kökü olması üçün B ya 2 olmalıdır, ya da 3 olmalıdır. Cavab olacaq C variantı. C variantı. İndi keçək 14-də. A-in ədədi silsiləsində A5-i verib S13 bərabərdir. 10 vur S9. Görək, bunu nəcə işləyirik? Açırıq. Mən deyərdim ki, açıq. Ən yaxşı yol açmaq. Silsilədə ən yaxşı yol A1-lərlə göstərmək. S13 nədir? 2A1 topla 12-dir. Böl 2 vur 13 bərabərdir. 10 vur S9 nədir? 2A1 topla 8-dir, böl 2 vur 9. Burada sadələşdirsək, A1 topla 6-dir, vur 13, bərabər 10 vur. Bu da A1 topla 4-dir, vur 9. Bax, bu A7-dir, bizə A7-ni soruşur. A7 vur 13, bərabərdir. 10 vur. A1 üstü yəni 4-dir də A5-dir, bizə verib 6.5. Elə bunu ən yaxşı üsul ilə bu üsul oldu. 10 vur 6-dan 10-da 5, 65 eləyər. A7 vur 13 bərabərdir. 65 vur 9. İxtisar gedər 65, 13-ə böləndə 5 eləyər. A7 də bərabərdir 45-ə. Bu da oldu D variantı. 14 də oldu D variantı. İndi gəlin baxaq 15-ə. Kompleks ədədlər bölməsinə aid düsturlara əsaslanan bir misaldır. İki kompleks triqonometrik şəkildə verilmiş kompleks ədədin nisbəti. Deməli, alfa böl beta nisbətini soruşursa, argumentlərin nisbəti, uyğun argumentlərin nisbəti 2 böl 5 və modulların nisbəti 2 böl 5, bax 2 və 5 moduldur və argumentlərin fərqi. Kosinus pi böl 3 çıxılsın pi böl 6 topla i sinus pi böl 3 çıx pi böl 6. Bax, bu da düsturdur. Yəni, deyərdim ki, bu qəbul, yaxşı qəbuldur. Hər deyənə belə qəbul olmur. Pi böl 3 çıx, pi böl 6 ilə pi böl 3 60-da 30-dur. 60 çıx 30 edir 30. 30-da pi böl 6-dır. Bax, burada bu iki cavabın arasında qala bilərik. O da 30 edir də pi böl 6. Topla i sinus pi böl 6. Cavab oldu A variantı. A variantı. Deməli, 11-də B, 11-də B, 12-də D, 13-də C variantı, 14-də D variantı, 15-də də A variantı.